Deməli, Xaçmazda karantin elan olundu deyə biz də deməli, bir gün qalıb kəndə gəlmişik. Karantin qabağı hazırlıqdır bu. Maşının bagajını doldurub gedirik binaya. Gilasdır, ağ gilas. Bir vedrə, üstündən də kırımdır yemək üçün. Şübhətdə. Deməli, ağ gilas mürəbbə pişirmişik bu yemək üçündür, amma qəşəng əsl mürəbbə pişiriləsi, yeləsi vaxtıdır. Ağ gilasın əsl şirinləşən vaxtıdır, yəni yığımı qutarır. Ümumiyyətlə, gilas sezonu bitir Xaçmazda. Son akkordlarıdır. Bu da kırım sortu gilasdır, bal kimidir bu da. Yəni, ağacda bərkiyib, şişirin. Bunları yeri gəlmişkən, qaynım gildən yığmışıq. Daha doğrusu yığıb veriblər. Kamil, Allah can sağ eləsin. Bu iş nələr qaynanam gildəndir. Hamısını deyim də qeyd edeyim ki, sonra bu videoya baxırlarsa deməsinlər ki, bizim adımızı qeyd eləməmiz. Hə. Bax, şaftallar, çox əziz qardaşım. Allah canını sağ olsun. Hər özdə bir sort şaftal deyirlər. Şaftalın 3-4 sortunu yığıb. İlk növbə hərdir. İlk növbə hərdir şaftalının. Zalatoy, fədai, nektarin də var. Qabıq, zalatoy qabığı soyulan. Yəni bunu belə əl vursam da qabığı soyulacaq. Mən vaxtı demişəm ki, artıq yetişməyə başlayıb. Alça. Bu oğurluqdur başlayıb. Xalamın bağından yığdım. İndi bunun videosunu ayrıca çəkmişəm. Yükləndə görəcəksiniz. Xalallığım versin xala. Xiyar anamın tərəvizindəndir. Lobya da anamın tərəvizindəndir. Reyhan da şüyüddür. Abşım. Gəldik. Yedik, içdik, indi bagajımızı doldurub gedirik. Allah hamısına qismət eləsin ki, bol ruzu olsun, payda verə bilsinlər. Yəni, əsas pay olanda çox şirin olur. Yəni, elə belə məhsul biraz şirin isə pay olanda ümumiyyətlə şirin olur. İndi karantin elan olunub ayın 5-dən. Düz o 20-sindəcən 15 gün evdə olmalıyıq. İndi yüklü bulamsın soyuducuya. Hər gün soyucudan çıxaraq yemək lazımdır. Vaxtımız ancaq elə keçirək gərək. Gül kimi Xaçmaz, Naburan, dəniz. Çıxa bilməyəcək. Oturaq gərək evdə. Neysə. Pay verən hər kəsin Allah canını sağ eləsin. Çox sağ olsunlar. Ayxan, razı qaldın. Ən çox şaftalı. Ən xoşladığın. Nektarin də sən tüksüz şaftalı. Mən? Gülnaz. Görürsən, bağaç dolub. Sən vermişsən bunu əmi üçün. Sən əmi üçün nə vermişsən? Hansılarını sən vermişsən? Mən bildim Gülnaz nəyi verib. Şaftalı xiyar.